Hər vaxtınız xeyir olsun. Bugün dadına doyum olmayan çox ləzzətli toyuq qızartmasının hazırlanmasını paylaşacağım. Mən hər zaman bu şəkildə hazırlayıram. Hər kəs çox bəyənir. Bunun üçün 1 kilogram toyuq ətini xırda şəkildə doğramışam. Təmiz yuduqdan sonra tavaya əlavə edirəm. Tavada yağ, heç bir şey əlavə etməmişəm. Ocağın altını yandırıb. Toyuğun suyu çekilip yağa düşene kadar kovururam. Bu yemeğin yaxşı alınması için mütləq yapışmayan tava lazımdır. Baxa bilirsiniz, toyuğun suyu çekilip tam yağına düşüb. Bu toyuğun öz yağıdır. Bir adet orta boy soğanı xırda doğrayıram. Yedi-səkiz ədəd də orta boy kartofu, yenə də iki yerə kəsib nazik dilimlərə bölürəm. Toyğun öz yağı çıxıbdır, yenə də biraz kərəyağı əlavə edirəm. Üzərinə doğradığım soğanı əlavə edib soğanla bunları qızardıram. Arada karıştırıram ki, tavanın dibine yapışmasın. Soğan tam kovruluna kadar kovurdum, bakabilirsiniz. Üzerine 2 adet kışlık hazırladığım pomidor əlavə edirəm. 1 çörek kaşığı tomat, 1 çay kaşığı şirin kırmızı biber əlavə edirəm. 1 çay kaşığı duz. Duzunu yine de yoxlayın. Bunları karıştırıram. Tam kovrulduktan sonra kartofunu əlavə edirəm. Kartofu da karıştırıram. Qapaqla ağzını örtüb kartofu bişene kadar arada bir dəfə karıştırıram. Bir dəfə qarışdırıram. Pomidorun biraz suyu var. Gördüyünüz kimi. Qarışdırıram ki, kartofu yapışmasın. Artıq yemek hazırdır pişib. Kartofunun pişməyini yoxlayıram. Kartofu da çox gözəl pişib. Yağına da düşüb. Pomidorun tam suyu çəkilib. Üzərinə biraz şüyüd səpirəm. İstəsəniz keşniş də səpə bilərsiniz. Çox dadlı olur. Artıq servis edirəm. Hazırdır. Toyuq qızartmasını çox dadlı hazırlayan gözəl xanımlarımız var. Bu şəkildə də çox dadlı olur. Hər kəs bəyənir. İstədim sizinlə də paylaşam. Bəyəndiyseniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən nüş olsun. Videomu bəyənib mənə dəstək olmağı unutmayın. Sağ olun.